Hoş gördük izleyiciler. 24 dakikalık programımızda ülkemizde hüququn, xüsusilə insan haklarının vəziyyəti haqqında danışacağıq. 24 dakika bizimle olun. Əziz izleyiciler, verilişimizin qonağı tanınmış hüquqşünas vəkil Xalid Bağırovdur. Xalid bəy, hoş gördük və verilişimizin əvvəlində aldığınız məlumatı görə İnsan Haqları Məhkəməsi sizi vəkilliyi fəaliyyətinizi bərpa edib. O münasibətlə də təbrik edirik və çox istəyərdim ki, insan haqları mövzusuna, ölkədə hüququn vəziyyətinə keçməzdən öncə elə vəkilliyin vəziyyəti ilə bağlı bir neçə kəlmə ilə sizin fikrinizi alaq. Ölkədə vəkilliyin vəziyyəti bugün nə həddədir? Yer gəlmişəm, mən bu yaxınlarda bu informasiyanı paylaşdım. Baxın, bir Avropa Məhkəməsi mənimlə bağlı qərar verəndən sonra ki, mənim hüquqlarımın pozulmasını tanıyıb, Avropa Məhkəməsi daha dəqiqləşdirsək, yəni mənim vəkillikdən hər iki dəfə həm bir illik çıxarılarkən, həm də 2014-cü ilin dekabrında həmişəlik vəkilliyimə xitam verilərkən. 2011-də çıxarılmışsınız, bir illik, 2014-cü dekabrın 10-da da bir dəfəlik xitam verilib. Hər iki də, hər iki halda da mənim hüquqlarımın pozulduğunu təsbit edib Avropa Məhkəməsi. Yeri gəlmişəm, mən bu yaxınlarda bu informasiyanı paylaşdım. Mənə Bolqarıstandan bir vəkil zəng vurub, təbrik eləməyə zəng vurmuşdu. Və onunla Bolqarıstandakı vəkilliyin vəziyyətinə barədə danışanda belə bir fakt ortaya çıxdı ki, 7 milyonluq Bolqarıstanda 14 min vəkil var. Bugün Azərbaycanda isə haradasa reyestrdə rəsmanlasa 1700-ə yaxın vəkilin olduğu deyilir. 10 milyonluq Azərbaycanda 1700-ə yaxın vəkilin olduğu deyilir. Bunun da nə qədərsə aktiv vəkildir, hələ bəlli deyil. Məncə qonşu Gürcüstanda da kifayət qədər bizdə. Gürcüstandan bizdə bir neçə dəfə çoxdur. Çoxdur, bu. Və bu onu göstərir ki, Azərbaycanda hüquqi yardım, hüququn aliliyini təmin edəcək bir institutdur vəkillik. Vəkillik təkcə çox elə bilir ki, vəkilli bir məhkəmənin daxilində bir institutdur. Yəni, bizə ittihamçı var, müdafiəçisi var. Təkcə deyil, vəkil həm də ictimai bir institutdur. Elə bir institutdur ki, o institut olmasa, adi vətəndaş ədalət mühakiməsinə yol gedə bilməz. Məhz ədalət mühakiməsini aparan. Ədalət mühakiməsi də burada demokratik ölkələrdə 3 hakimiyyətin ayaqlarından biridir. Vətəndaşı bu hakimiyyətlərə çıxardı. Məsələn, parlamentə, baxın, siz parlamenti seçirsiniz. Hə? Rabitəniz deputatınız vasitəsindədir. Prezidentinizi belə, icra hakimiyyətinin başçısı prezidentdir. Onu belə seçirsiniz. Amma ədalət mühakiməsini seçmirsiniz. Amma ona çıxışınız vəkilliyi institutu. Vəkil səni təmsil edir orada. Təbii ki, təbii ki. Bu, bu institutu, təsəvvürün 10 milyon insana haradasa 1500-1700 adam xidmət göstərir. Bax, budur vəziyyət. Ədalət mühakiməsində Azərbaycan vətəndaşının çıxışı bu durumdadır. Xalid bəy, hüquqi nümayəndələri səhvdiniz 2 il bundan öncə idi. 2018-in yanvarında. Hüquqi nümayəndəliyin ləğv edilməsi əslində yanaş şəkildə vəkillik institutunun da çökdürülməsinə səbəb oldu mu sizcə? Əslində nümayəndəlik institutu, belə deyək, hüquq sahəsində vətəndaşlara xidmət göstərən insanların dairəsini böyüdür. Yəni, bir vəkillər kollegiyasından əlavə digər hüquqşünaslara da bu imkan verilirdi. Bugün həmin institutun azaldılması bütün yükün 1700 nəfərin üstündə qalmasına nəticələndi. Və təbii ki, genel olaraq bu nəyə gətirib çıxartdı? Bir çox insanlar ümumiyyətlə vəkil axtarmaqdan imtina edirlər. Özləri özlərini müdafiə necə bacarırlarsa, o cür müdafiəyə başvuracaq. Yəni, vəkil yoxdur? Ya... Vəkil azdır sadəcə. 1700 vəkil, 10 milyon insana azdır. Aydındır. Hər halda biz sizin hüquqlarınızın tanınmasını belə redaktə edək. Avropa İnsan Haqları Məhkəməsi tərəfindən hüquqlarınızın tanınmasını təqdir edirik. Bu, aşağı-yuxarı Azərbaycanda sizin deməli, həmkarlarınız olan, haqqı tapdanan vəkillərin də hüquqlarının tanınmasına səbəb olan bir presidentə çevirlər yəqin ki, Azərbaycan üçün. Buna görə təşəkkür edirik və mən istəyərdim ki, bugün ölkədə insan haqlarının durma haqqında bir hüquqşünas fikirlərlə tanış olaq. Ölkədə mənim aldığım məlumata görə 155 nəfər hal-hazırda siyasi məhbus var və digər məhbusların da təbii ki, hüquqları var özünə məxsus. Mən istəyərdim bugün daha çox siyasi məhbuslarla bağlı fikirlərinizi öyrənək və son günlər tanınmış siyasi fəal Tofiq Yaqulunun da məhkəmə prosesi gedir, apellyasiya məhkəməsi olub. Yəni, onun absurd ittihamlarla həbs olunması da ölkədə insan haqlarının durumuna bir
aşkar nümunədir. Mən ümumi bir sizdən insan haqlarının durumu ilə bağlı fikrinizi öyrənək, sonra detallara keçərik. Biz Azərbaycan insan hüquqları sahəsində ən problemli ölkələrdən biridir. Təbii ki, biz Sovet dönəmindən çıxandan biz insan hüquqları ilə mövzusu, yəni Sovet dövründə insan hüquqları mövzusu müzakirə olunan mövzu deyildi. Geniş müzakirə mövzu deyildi. Zaten Sovet hökuməti özü də belə deyək, universal demokratiyanı tanımırdı. Özünün sosialist demokratiyasından danışırdı. Amma universal demokratik ölkələrdə insan haqları mövzusu demokratiyanın vacib şərtlərindən biridir, insan haqlarının təmin edilməsi. Biz insan haqları sahəsində insan haqlarının bütün növlərini götürsək, ibtidai növləri götürsək, bütün sahələrində problemlər yaşayırıq. Yəni, mümkündür ki, məsələn, insan haqlarının bir növü normal olsun, amma digərində problem olmasın. Belə bir şey mümkün olmaz. Əgər insan haqları pozulursa, total pozulur. Həm sərbəst toplaşma azadlığın pozulur, həm birləşmə azadlığın pozulur, həm digər. Çox nadir hallarda bəzi hüquqlarda bəzi problem ola bilir. Onda danışa bilirik ki, lokal olaraq bu sahədə hələ bu ölkə gəlişməlidir. Amma Azərbaycan elə bir avtoritar sistemi var ki, o bütün hüquqları bütün sferada pozur. Hüquqların inkişafı, məsələn, son 10 ildə mənim aktiv olaraq insan hüquqları ilə məşğul olduğum dönəmdə mən insan hüquqlarının genişləndirilməsi tendensiyasını görməmişim. Yəni, dünyada, bilirsiniz də, dünyada, insan hüquqları özü də yeni bir anlayışdır. Dünya içində yeni bir anlayışdır. İnstitut olaraq. İnstitut olaraq yeni anlayışdır. Dünyada belə bir tendensiya var ki, insan hüquqları genişləndirici formada davam edir. Məsələn, dünən bu insan hüquqlarının tərkibinə aid olmayan bir məsələ bugün artıq... Hüquqları daim genişlənir. Həm daim genişlənir, daim genişlənir. Avropa Məhkəməsinin funksiyası, məsələn, Avropa Məhkəməsi 50 il bundan qaba qəbul elədi, qərarda burada pozunu tanımırdısa, amma bugün tanıya bilir. Dinamik olaraq dəyişir bu vəziyyət. Amma Azərbaycanda son ildə tendensiya insan hüquqlarının daralmasınadır. Bizim hökumətin apardığı bütün qanunverici islahatlarına baxın. İfadə azadlığı ilə bağlı, götürək sadəcə ifadə azadlığı ilə bağlı. Nə qədər yeni məsuliyyət növləri gətirilib ifadə azadlığına görə? Dünən o məsuliyyət daşımırdı, ona görə bugün məsuliyyətdir. Məsuliyyətin dairəsi nə qədər genişləndirilir? Məsuliyyətin ağırlığı nə qədər artırılır? Bu daima insan hüquqlarının daraldılması deməkdir. Bu tendensiya 10 ildir davam edir ölkədə. Siyasi məhbuslara gəldikdə isə siyasi məhbuslar mövzusu o da elə biz 90-cı illərdən hətta 93-dən çox deyil, amma 92-dən belə milli hökumət adlandırılan Elçi bəy hakimiyyətinin dövrəmindən belə siyasi məhbus var. Hətta Elçi bəy hakimiyyət dövründə həbs olunmuş siyasi məhbus var. Bir nəfər siyasi məhbus olub. Bir nəfər. Bir nəfər olub. Yəni genişləndirilmiş Azərbaycan mövcud hakimiyyətində onu 155 nəfərə çatdırmanı bu cür genişləndirilmiş. Və əslində bir dövrdə 700-800 nəfərə qədər qalxmışdı. Yəni Heydər Əliyevin yeni gəldiyi dönəmində amonçular kütləvi şəkildə müxtəlif qruplar, siyasi döyüşdülər. Təbii ki, biraz beynəlxalq aləm də ona çox göz yumurdu ki, silahlı müxalifətlə. Təbii ki, biz Qarabağda savaşırdıq, özünü formalaşdırmış qüvvət ordular var idi. Sonra bu ordularla, bu orduları neytrallaşdırmaq üçün bunları həbs eləməyə çalışdılar. Təbii ki, burada siyasi kontekst də var idi. Şübhəsiz. Təbii ki, təkcə məqsəd silahsızlaşdırmaq, müxalifət silahsızlaşdırmaq deyil. Məqsəd həm də siyasi oponentlərin zəiflətmək idi. O zaman 700-800-ə qədər qalxmışdı. Amma son, belə deyək, 10 ildə tendensiya yüzün üstündə, yüzün ətrafında fırlanır siyasi məhbuslar. 2003-cü ildə mini keçib. 2003-də biz Avropa Birliyinə daxil olanda o zaman çox idi. Mən deyirəm, 90-da Heydər Əliyev gələndən sonra həbsdə... Yox, 2003-cü il prezident seçkilərindən sonra... O az bir müddət oldu, az bir müddət oldu və azad edildilər. Çünki çox azad edildilər. Onun hesabatı beynəlxalq təşkilatların siyahlarına düşərmədi. Amma uzun müddət 90-lardan biz Avropa Birliyinə daxil olana qədər o vaxtda İskəndər Həmidov, Sürət Hüseynov, nə bilim, başqaları minlərlə, amonçu, yüzlərlə adam o vaxtda çox böyük bir siyahı var idi. Ondan sonra rəqəmlər haradasa yüzün üstündədir. Xalid bəy. İllərlə yüzün üstündə davam edir. Hakimiyyət mütəmadi bu siyahını yenilir. Elə ondan bağlı istəyirdim, sual verəm sizə. Aşağı-yuxarı Azərbaycanda indi beynəlxalq təşkilatların da qəbul etdiyi şəkildə 150-nin üstündə siyasi məhbus var. Siyasi məhbusun olması həmin hakimiyyət üçün müsbət hal sayılmır, yəni mövcud hakimiyyət üçün. Amma başqa bir oponentlərin də fikri budur ki, siyasi məhbusun varlığı həmin hakimiyyətlər üçün, məsələn, seçki bazarlığına getmək yöntür xarici
qurumlarla, beynəlxalq qurumlarla və yaxud da dövlətlərlə, güclü dövlətlərlə bir predmetə çevrilir, bazarlıq predmetinə. Mən bununla bağlı istəyərdim fikrinizi öyrənəm. Eyniylə mən razıyam. Azərbaycan hakimiyyəti problemi çözmək yox, problemlə necə yaşamağı öyrənmiş bir hakimiyyət. Yaxşı öyrənmiş Yəni, həyat tərzinə çevirir. Çox həyat tərzinə çevirir. Dinamikləri, mərkəz dinamikləri çox gözəl bilir. Ölkə güc mərkəzlərini, vəziyyəti çox mükəmməl bilir və onun arasında bu mövzuda necə manövr etmək imkanı ola mümkündür, onu bacarır. Burada ən çox danışılası mövzu odur ki, biz nə qədər mübarizəmizi buna adapte edə bilirik? Biz deyərkən? İnsan haqları fəalları, siyasətçilər, zaten siyasi məhbus mövzusu təkcə insan haqları fəalları yox, bütün cəmiyyətin problemidir. Yəni, bütün vətən cəmiyyət olaraq buna nə qarşı nə qoya bilirik, necə dəyişə bilirik. Ümumiyyətlə, baxın, siyasi məhbus mövzusunda bizim eləyə bildiyimiz bugünə qədər yeganə bir, biz vətən, belə deyək ki, bu sahədə qeyri-hökumət sahəsində, vətəndaş cəmiyyəti sferasında bir neçə istiqamət var ki, bu istiqamətdən fəaliyyət göstərə bilirsən. Bir, nədir? Monitoring aparıb problemi təsbit edə bilirsən. İki, ictimai vəkilliyə edərək problemlə mübarizə aparırsan. Üç, strateji məhkəmə çəkişməsi. Dörd, treninglər. Yəni, marifləndirirsən. Bu dörd istiqamətdən başqa biz bugün siyasi məhbus mövzusunda yalnız birindən istifadə edəmişik güclü şəkildə. Bu da monitoringdir. Biz ancaq siyahlar tərtib edirik ki, bizdə 150-dir, 50-dir, 100-dir, 90-dir. Bu siyaha... Və nə etmək olar? Amma ondan oyana biz nəsə bir kampaniyalar apara bilməmişik. Bundan əlavə, ən böyük problem, ümumiyyətlə, mənim düşüncəmi deyirəm, burada sırf fərdi düşüncəmdir və son zamanlar gəldiyim bir qənaətdir ki, biz vətəndaş cəmiyyəti olaraq strategiyamızda yanlışlıq olub. Baxın, indiyə qədər bizim vətəndaş cəmiyyəti bu prizmadan yanaşır insan haqlarına. Mən sənin insan haqlarını qorumağı mükəlləfəm. Sən buna istəsən də, istəməsən də. Yəni, sadəcə biz bir özümüz üzərimizə vəzifə götürürük insan haqlarının müdafiəsi ilə bağlı. Bu işlə məşğul olmağa çalışırıq. Amma bütöv cəmiyyət olaraq tərəfdə qalır. Baxın, biz siyasi məhbusları müdafiə edirik. Amma siyasi məhbuslar özləri bu öz müdafiələri üçün nəsə eləməlidir? Yəni, cəmiyyətdə bu təşəbbüs yoxdur bu yəni. Aha, vətəndaş cəmiyyəti deyəndə əksinə biz nəyə başa düşməliydik? Vətəndaş aktivliyinin, vətəndaş iştirakçılığının, vətəndaş təşəbbüskarlığının olduğu bir cəmiyyət. Vətəndaş cəmiyyəti budur. Yəni, əslində biz paradigmamızı dəyişməliydik. Sən istəsən də istəməsən də mən sənin hüquqlarını qoruyacağımdan, mən səni öz hüquqlarını qorumağa səsləyirəm. Sövq edəcəyəm. Buna, yəni, mən bu prizmam satsan ortaya çıxdı. Baxın, biz çöldəkilər daimə siyasi məhbusların hüquqlarını qorumağa mükəlləfik. Amma ilk dəfə Meyman Hüseynov məsələsində belə bir vəziyyət durum ortaya. Meyman Hüseynov aclıq elan edərək şəxsi mübarizəsində girirdi. Yadınıza gəlir. Və insanlarda yeni bir sanki stimul yaratdı. Adam özü-özmü də mübarizəsində. İlk addım idi bu ki, özü-öz mübarizəsini qaldırab. Və belə bir dönəmdə məndə bir fakt oldu ki, aha, əgər bütün siyasi məhbuslar Meymanın aksiyasına qoşulsaydı, bu mübarizənin gücünü və əhəmiyyətinə fikir versəydiniz. Xalid bəy, paralel də apara bilərik. Bax, siz 9 fevral seçkilərində aktiv iştirak edən namizədlərdən biriydiniz. Və sizin çevrənizdə və sizin kənarınızda bir 50 nəfər elə adam var. Olmazdı mı ölkədə bütün namizədlər o cür öz hüquqlarını müdafiə etsəydilər, daha yüksək nəticə almaq olardı mı? Yəni, paralel aparmaq istəyirəm ondan bağlı. Bilirsiniz, məndə seçkilərlə bağlı çox ailədə bir təsirat yarandı və mən Azərbaycan vətəndaşını yenidən kəşf elədim. Mənim üçün Azərbaycan vətəndaşı, mən zətən insan hüquqları mövzusuna ona görə gəlmişdim ki, insanlara mən əlaidə bir yanaşmam var ki, insan insandır, kimliyində nəyinə nasıl olmaq insandır, dəyərdir, o dəyər uğrunda savaşmaq lazımdır. Amma mən Azərbaycan insanını yenidən kəşf elədim. Mən həmişə belə təsirat yaradım ki, Azərbaycan insanı biganədir, Azərbaycan insanı ümumiyyətlə maraqsızdır bütün proses baş verənlərə, taleyinə biganədir. Amma mən iki dəfə gördüm ki, yox, Azərbaycan insanı o qədər biganə və belə deyək, kör deyil. Azərbaycan insanı hər şeyi bilir. Məsələn, mənim seçimi heç vaxt mənə demədi ki, mən niyə sənə səs verim, gəl mənə filan şeydə, mən sənə səs verim.
Mənə demədilər. Mənə dedilər ki, mən bilmirəm ki, bax, mənə deyirdilər ki, mən, biz bilirik. Hətta Uzqar kənddə biz bilirik ki, deputat bizə yol çəkən deyil, işıq çəkən deyil, obrin eləyən deyil. Biz sadəcə istəyirik ki, bizim adamımız orada bizim sözümüzü desin. Yəni, adamlar bizim Uzqarda yaşayan belə insan millət vəkilliyinin mahiyyətini bilir. Anlayır. Yəni, belə bir insan anlayır. Sadəcə indiyə qədər problem nədədir? Bu insanları insan yerinə qoyan yoxdur. Baxın, nə hökumət bunu edib, nə müxalifət bunu edib, nə vətəndaş cəmiyyəti bunu edib. Biz sonra vətəndaş cəmiyyətindən danışırıq. Vətəndaşı heç vaxt oyunu oyunsa eləməmişik. Biz həmişə vətəndaşı çalışmışıq ki, bir tamaşaçı yerinə. Biz özümüz də marginal. Bax, bayaq yediyim yanaşma var, mən sənin hüquqlarını qoruyaram. Biz marginallaşdırıb. Baxın, mən onda anladım ki, məsələn, əslində işçi qrupu fəaliyyət, bir neçə işçi qrupu fəaliyyət göstərir siyasi məhbuslarına. Meymun Hüseynovun aksiyası başında niyə siyasi məhbusların koordinasiya edib bu mübarizəni kütləvi hala çevirə bilmədilər? Çünki məlum oldu ki, həmin işçi qrupların siyasi məhbuslarının koordinasiyası yoxdur. Yəni, sadəcə o prinsip ki var, mən sənin hüququ qoruyaram, sən istəsin. Bu koordinasiyanı qırıb, rabitəni qırıb, bizim vətəndaşla rabitəmiz qırıb. Biz, baxın, ilk dəfə ən uğurlu Azərbaycanda hüquq müdafiə hərəkatı, son uzun illərdən sonra feministlərin hərəkatıdır, etiraf eləsək də, etiraf eləməsək də. Bilirsiniz niyə? Bu, onların kənardan hüquqlarını qorumaq istəyənlərin onların hüquqlarını qoruması deyil. Bu, adamların özlərinin öz hüquqları üçün ayağa çıxmasıdır. Bu, adamlar özləri öz hüquqlarını qorumaq üçün meydana çıxıblar. Başa düşürsünüz. Onlar effektivdir. Burada mən onların hüquqlarını qoruyuram, deyilə məni tutmur, tuta bilmir. Adamların sözü özlərinin hüquqlarını qoruyurlar. Baxın, biz insanları oyunda iştirakçı olmağa məcbur eləsək, ölkədəki aktivlik, aktivlik daha fərqli olacaq. Bütün sahələrdə, baxın, hər şeydə, bütün sahələrə bunu tətbiq eləmək lazımdır bu prinsipi. Baxın, onu görürəm ki, bizim 10 ildir gələn deyədiyimiz yolda strategiya səhətimiz olub indiyə kimi. Çox gözəl. Yəni, bizim verilişimizin sonuna haradasa 7 dəqiqəmiz qalır. Mən istəyərdim ki, bu karantin dönəmində hakimiyyətin insan haqlarına olan münasibəti, ölkədə siyasi deməli, düşüncəsi olan, siyasi aktivləri olan münasibətini danışaq. Nəyə görə? Bayaqlar siz Uzqar kəndlərdən misal gətirdiniz. Bütün hallarda vətəndaş cəmiyyətinin institutlarından daha çox və yaxud da ki, yer hökumət təşkilatlarından daha çox bir hakimiyyətin missiyasıdır ki, insanları siyasətə maraqlı etsin. Amma görünən budur ki, tam əksinə, necə ki, Michel Foucault'un məşhur kəlamı var, deyir, hər cəmiyyətdə dəlliyi təyin edən hakimiyyətlərdir. Bizim hakimiyyətimizin də insanları siyasətdən uzaqlaşdırmaq, insanları öz hüququnu tanımamaq, belə deyək, küt, primitiv bir cəmiyyət tipi yaratmaq missiyası güdür hakimiyyət və bir karantin dönəmi oldu. Sanki karantin də hakimiyyətin əlində bir dəstura mı çevrildi, ya vasitəyə mi çevrildi, əbzara mı çevrildi və Tofiq Yaqubunun mart ayında həbs olunması, ondan sonra kim bu məsələ ilə bağlı aşağı-yuxarı aksiya keçirmək istəyir, bunlara qarşı aqressiv münasibət. Siz necə dəyərləndirirsiniz bunu? Mən sevdiyim bir ifadə var. Son zamanlar tez işlədirəm. Hakimiyyət elə bildi ki, koronavirusda müxalifət də onun üstündə polislə getməyə çox çalışdı. Çox müxalifət edir. Amma genel olaraq hakimiyyət insan hüquqları mütləq bir şey hüquqlar deyil. Bəzi istisna hallar çıxmaqla əksər hüquqlar nisbi hüquqlardır. Yəni, hökumətlər onları məhdudlaşdıra bilər, sizi onlardan məhrum edə bilər. Amma bu elə-belə olmur da. Bunun üçün legitim bir əsas olmalıdır. Çox ciddi bir səbəb olmalıdır, məqsəd olmalıdır. Qanun olmalıdır və bir də zəruri olmalıdır bunu eləməz. Yəni, hər bir halda eləmir. Gəlin bu prizmadan baxaq ki, ümumiyyətlə, hakimiyyət üçün bizim hüquqlarımız son zamanlar bir çox sferədə məhdudlaşdırıldı. Hətta siyasilərin təqibini belə kənara qoysaq ki, bəhanə edilib təqib edilməsini. Əslində, mən bunu bəhanə sayıram. Yəni, hakimiyyət bu tədbiri gördü və bunu da müxaliflərə qarşı bəhanə olaraq da istifadə elədi. Mən. Amma digər hüquqlarımız pozuldu. Biz evdən çıxmaz bir vəziyyətə gəldik. Bizim konstitusion sərbəst hərəkət etmək hüququmuz əlimizdən alınıb. Evdən çıxa bilmirik. İsveçin karantinə getməməsinin səbəbi də qeyd olunur ki, orada insan aydın, amma mən demirəm ki, hökumətin bunu etməsində, bizim hüquqlarımızı məhdudlaşdırmasında legitim məqsədi yox idi. Var idi, əsas var idi. Pandemiya çox ciddi məqsəddir. Yəni, bunu ciddiyə almaq lazım ki, pandemiya real faktdır, bununla barışır. Amma mənim ixtiyarım var ki, hakimiyyəti sorğulayım ki, doğrudan mı sən yetərincə mi addım attın? Yetərincə mi idi sənin bu addımın? Düzgün idi mi bu addımın?
Özü-özünü təkzib edir. Bir doğru olur. Amma indi gəlirik bu nəticəyə. Məsələn, mən pandemiya ilə, mən epidemiolog deyiləm, mən həkim deyiləm, mən sadəcə hüquqşünasam. Amma bildiyim bir şey var ki, epidemiologiya zamanı müəyyən qapatmalar aparmalısan. Birinci qapatma nə olmalı idi? Ölkə kənar. Zaten bu virus daxili mənbəli deyil, kənar mənbəlidir deyənə. Sərhədlərimizi vaxtında bağlamaq lazım idi. Hökumət bunu etdi mi? Gedikdi. İranla sərhədi bağlayanlar, Çinlə belə samolyot rabitəsini bağlamadı vaxtında. Başqa rayonlardan bağlamadı. İranla sərhədi çox gec bağladı. Onu gec bağladı, amma o birileri hələ ondan da gec bağladı. Mən inanmıram ki, bugün Azərbaycanda yaranan koronavirusun səbəbi İrandan gələn virusdur. Bu, başqa yerlərdən gələn virusdur, çox ehtimal. Çox ehtimal başqa yerdən gələn virusdur. Bir, bunu eləmədi. İkincisi isə daxildə mənbəyini müəyyən edib, harada yayılırsa, oranı daralt, oranı qapatmaq. Orada hüquq qısıtlamalarına gedə bilərdin sən. Oranı qapat. Amma Azərbaycan hökuməti hələ pandemiyanın böyük riski olmadan götürdü, bütün ölkəni qapatdı. Ölkəni daxilə qapatmalar gətirdi. Yəni, hüquqların məhdudlaşdırmalar gətirdi. Və bunun nəticəsi nə oldu bilirsiniz? İnsanların inamsızlığı. O zaten hökumətə etimad yoxdur. Doğru. Azərbaycan hökumətinə etimad yoxdur. Və cəmiyyət başladı düşünməyə ki, mən evdə oturmuşam, pul qazana bilmirəm. Amma koronavirus da yoxdur axı. Doğrudan da o vaxtı hiss eləmirdi insanlar koronavirus. Və belə bir ehtiyac olmayan dönəmdə lokal məhdudlaşdırma gətirmək olaraq total məhdudlaşdırma gətirirsən sən və bütün hüquqlarımı qeyri-proporsional şəkildə məhdudlaşdırırsan. Bəli. Əgər, üzr istəyirəm, əgər bu virus Lənkəranda yayılmışsa, Bakıdakı sakin niyə qapadılmalı idi? Əgər bu virus Qubada idisə, niyə Gəncədəki bu qapadılmalı idi? Yəni, bütün total məhdudiyyətin səbəbi nə idi? Bunu izah edir, lokallaşdıra bilmədilər. Problemi lokallaşdıra bilmədilər, total məhdudiyyətlərə getdilər. Yəni, total məhdudiyyət də zəruri məhdudiyyət deyil. Zəruri məhdudiyyət deyil. Zəruri məhdudiyyət o məhdudiyyətdir ki, demokratik cəmiyyətdə o proporsionaldır. Yəni, risk gələn təhlükəyə uyğun bildir. Və nəticədə biraz da inamsızlıq artdı. Yəni, qeyri-adekvatlıq. Yəni, baxın, bugün, o gün yaranan polis ilə insidentin səbəbi də odur ki, heç kəs inanmır polisə. Heç kəs hökumətə inanmır və polis biraz da etimadsızlığı vurur və belə bir şəraitdə hökumət hələ də başa düşür ki, pandemiya ilə polis vasitəsilə mübarizə aparılmalıdır. Bununla ağılla mübarizə aparılmalıdır. Çox təəssüf ki, hökumət və indi artıq gah belə qərar verir, belə qərar, digər sual belə... Hara gedir? Sovyetləşmənin sonuna da gəlib çatdı. Bir tərəfdən verilən qeyri-adekvat qərarlar, bir-birini təksib eləyən qərarlar, digər tərəfdən də... Kimlərisə karantini pozumu adı altında, ümumiyyətlə adamlar evindən çıxarırlar, karantini pozumu adı altında bir siyasi mövqeyi var adamın, həbs olması. Bu durum hara doğru gedir? Bu durum ona doğru gedir ki, Azərbaycan iqtisadiyyatı çökür, pandemiyada Azərbaycan hakimiyyətinin idarəçinin əsl formasını, Azərbaycandakı situasiyanın əsl formasını ortaya qoyub. Məncə Azərbaycan hakimiyyəti başa düşməlidir ki, baxın, vətəndaş cəmiyyəti, vətəndaş aktivliyidir ya. Həmişə Azərbaycan vətəndaşının aktivliyini boğan cəmiyyət, hakimiyyət indi vətəndaşdan kömək istəyir koronavirusdan mübarizədə. Necə? Sən özün tam paradoksaldır. Sən necə bu aktivliyini pozmursan, indi bundan vətəndaş təşəbbüskarlıq istəyirsən. İstəyirsən mən çıxım müraciət edeyim cəmiyyətə. Hər kəs bir-birindən müraciət eləsin ki, gəlin özümüzü qoruyaq, sosial məsafə saxlayaq. Bu necə? Sən bu insanları daima marjinallaşdırmısan. Bax, indi sən bunu dəyişməlisən. Mahiyyəti dəyişməlisən, mövqeyi dəyişməlisən. Baş salmalısan ki, bir çox problemlərlə dünyada zaten hökumətlər məşğul olmur. Vətəndaş cəmiyyəti həll edir. Məsələn, yetkinin yaşına çatmayanlar nigahında. Bunun vətəndaş cəmiyyəti məşğul olmalıdır. Bunu sən eləməyəcəksən, eləyə bilməyəcəksən. İnsanların beynini sən dəyişə bilməzsən. Sən buna imkan yaratmalısın. Digər sahələrdə həmçinin. Çox təşəkkürlər Xalid bəy. Çox maraqlı bir mövzudur. Təəssüf ki, verilişimizin vaxtı çox imkan vermədi. Əziz izləyicilər, bugün hüquqşünas Xalid Bağırovla ölkədə insan haqlarının vəziyyəti haqqında danışdıq və daha çox tez şəklində durumu anlatmağa çalışdıq. Nə dərəcədə anlada bildik? Hər halda buna dəyəri siz verəcəksiniz. Xalid bəy, sizə təşəkkür edirəm. Əziz izləyicilər, 24 dəqiqəlik proqramımızın sonuna gəlib çatdıq. Sağ olun, sağ olun.